Məni gözəl xatırla. Bunlar son sətirlər. Fərz et ki, bir meh idim, əsib keçdim həyatından. Ya da bir yağış, sel oldum küçəndə. Sonra torpaq çəkdi suyu, itib getdim. Bəlkə də bir yuxu idim sənin üçün. Oyandın və mən bitdim. Məni gözəl xatırla. Çünki sevdim səni, hər şeyini. Sənə sirdaş oldum, dost oldum. Özünə vurmadım heç bir əskiliyini. Məni üzdün, qınamadım. Öyrəşdim vəfasızlığına. Məni gözəl xatırla. Səhvələrlə məktub bıraxdım sənə. Şeirlər yazdım hər gecə. Çoxunu oxumadım. Saxladım günahını, savabını içimdə. Səssizcə getdim. Məni gözəl xatırla. Sənə unudulmaz gecələr verdim. Sənə ən yorğun sabahlar. Gülüşümü, gözlərimi, sonra səsimi verdim. Ən gözəl şeirləri yazdım gözlərinə baxa-baxa. Deyilməmiş necə sənlər saxladım hər küncə. Nə axtarsam bir sevdanın içində, artıqlaması ilə qoydum arxamda. Məni gözəl xatırla. Dizlərimdə yatdığını düşün. Saçını oxşadığımı, üşüyən əllərini hissettiğimi, xoşbəxt olduğun anları gətir gözünün önünə. İndi səninlə yaşanan günləri o da verirəm. Məni gözəl xatırla. Gedirəm. Elə möcüzələr yaratmısan ki, elə dəqiqələr yaşatmısan ki, olmayıb heç onun yüzdə biri də, nə mənim dünyamda, nə bu dünyada. Sən elə telləri qırıb getmisən. Sən elə yaralar vurub getmisən. Təpəri yoxdur ki, dözüb dayansın. Nə mənim dünyamın, nə bu dünyanın. Qəfil gəlişindən suç eləmisən. Sənsiz keçən ömrü puç eləmisən. Vurmayıb heç zaman belə qar yağış. Nə mənim dünyamı, nə bu dünyanı. Bilmədim iblissən, ya mələk, qadın. Ətri gözəlliyi çiyələk qadın. Bir də gəlməyəcək sənin tək qadın. Nə mənim dünyama, nə bu dünyaya. Bilirsən mi qadın kimdir? Qadın uşaqdır əslində. Bəzən uşaq kimi davranır. Uşaq kimi qayğı istər. Bu, onun zəif olmasının əlaməti deyil. Əksinə, çox güclüdür. Gücünü hər zaman göstərməz. Onu zəif bilib azadlığına, yaşam tərzinə mane olmayın. Qadın eşq dəslində. O, içində sevgi daşıyar. Sevdiklərindən asanlıqla ayrılmaz. Onların qəlbini asanlıqla qırmaz. Bütün varlığı ilə sevməsi üçün ürəyi ilə qəbul etdiyini ağlı ilə də qəbul etməlidir. Bəlkə asanlıqla ürəyinə girə bilərsiniz. Ancaq beynində yeriniz yoxdursa, asanlıqla sizdən imtina edə bilər. Onu bütünlüklə əldə edə bilməzsiniz. Özünə aid bir dünyası var və o dünyada həmişə tənhadır. Onu əldə etmək istəsəz, əvvəlcə tənhalığını bölüşməyi bacarın. Qadın həyat dəslində, qadını həyatın özü kimi sevin. Mənim səndən uzaqlarda yamandır halım. Necəsən? Özgəsinə qismət olan cahi cəlalım. Necəsən? Yalana döndü gerçəyim, ay gözəlim.
ay göçeyim. Çəmənim, gülüm, çiçəyim, pətəyim, balım necəsən. Daşam yolun üstə bitən, nəsirdi anlamaz yetən. Gözü könlü dil dil ötən, dilləri lalım necəsən. Zərzibam, ləlim, gövhərim, yağud yəmən, simuzərim. Barmaqları bəxtəvərim, başı bəlalım necəsən. Üzüm dönməz mənə sarı, yarı, öz ömründən yarı. İbrahimin sitəmkarı, necəsən zalim, necəsən.